Yoxluq içində böyüdü, mədrəsəyə getdi, işdən qovuldu, milyonçu oldu. Xabiləyim kimdir? Sosial şəbəkələrdə qəliz tapşırıqların sadə yolla həllini göstərən və heç vaxt səsini eşitmədiyimiz Xabiləyimin videosu hamımızın qarşısına azı bir dəfə də olsun çıxıb. Bu günlərdə brend hüquqlarını təxminən 9 milyon dollara satmağa hazırlaşan Xabiləyim pandemiyanın milyonçu etdiyi şəxslərdən biridir. Ölkə az məşhur influencer haqqında maraqlı faktları təqdim edir. Tam adı Xabiləyim Leyim olan influencer 9 mart 2000-ci ildə Senegalın Dakar şəhərində müsəlman ailəsində anadan olub. Onun adı orijinalda Kabil Lahmay kimi tələffüz edilir. Ailəsi o 1 yaşında olanda İtaliyaya köçüb və Turin yaxınlığındakı Chivasso'da ictimai yaşayış kompleksində yaşayıb. O, İtalyan xəbər kanallarından birinə müsahibəsində müsəlman olmasından danışıb. Bəli, dindar bir müsəlmanam. Başqa nə deyə bilərəm ki? 1 yaşından bəri İtaliyada yaşayan Leyim İtalyan dilində sərbəst danışır. Onun 3 bacı qardaşı var. 14 yaşına qədər İtaliya məktəblərində oxuyub, valideynləri onu müvəqqəti olaraq Dakar yaxınlığındakı bir mədrəsəyə göndərib. Leyim 2020-ci ilin mart ayında işdən çıxarılmazdan əvvəl Turin yaxınlığındakı bir fabrikdə CNC dəzgah operatoru işləyirdi. Covid-19 pandemiyası zamanı işdən çıxarıldıqdan sonra o TikTokda paylaşım etməyə başlayıb. İlk videolarında Leyimin rəqs etdiyi və video oyunları izlədiyi görünür. O TikTokda mürəkkəb həyat hiylələrini əks etdirən videolara cavabları ilə populyarlıq qazanıb. Videolarda o eyni tapşırığı heç nə demədən sadə bir şəkildə yerinə yetirir və ardınca imzalı əl jesti ilə çıxış edir. 2021-ci ilin avqustunda Leyim Juventus klubunu Manuel Locatelli elanında iştirak edib. 2021-ci ilin sentyabrında xüsusi qonaq kimi Venesia Film Festivalına qatılıb. Xabi 2022-ci ildə Forbes-in 30 yaşdan aşağı 30 ən yaxşı məzmun yaradıcı siyahısında yer alıb. Həmin ildə Afrika Moda Qapısı Təşkilatının hər il Avropa Parlamentində verdiyi moda geyimləri sülh mükafatına layiq görülüb. 2022-ci ildə Leyim dünyada ən çox izlənən TikToker adını qazanıb. 2022-nin çoxlu uğurlar qazandırdığı Leyim həmçinin Cannes festivalında münsiflər heyətinin üzvü kimi iştirak edib, orada TikTok qısa metrajlı filmlərini qiymətləndirib. Həmçinin o 12-ci streaming mükafatlarında beynəlxalq kateqoriyada qalib gəlib. Cəmi 2 il ərzində qazandığı populyarlıq Xabini təkcə kasıbdan zənginə çevirməyib. Ona həmçinin 2022-ci ildə İtaliya hökuməti tərəfindən vətəndaşlıq da verib. Buna baxmayaraq Xabi deyir ki, özünü həmişə İtalyan kimi hiss edib və bunun üçün xüsusi bir sənədə ehtiyacı olmayıb. 2023-cü ildən bəri Leyim beynəlxalq istedad şousunun İtaliya versiyasında münsif kimi çalışıb. 2023-cü ildə Wendy Tembeli ilə Joel ilə evləndiyini açıqlayan TikTokerin münasibəti cəmi 1 il sonra boşanma ilə nəticələnib. Leyim 2024-cü ildə çəkilmiş Pis Oğlanlar Gəz və ya Öl döyüş komediya filmində qısa, danışıqsız kameo rolunu oynayıb. Həmin il Leyimin ssenarisiz komediya serialı Xabi Amerikaya Gəlirin premyerası baş tutub. 2025-ci ildə Leyim vizasının vaxtı bitdiyi üçün ABŞ-də saxlanılıb və barəsində həbs qərarı verilib. O, saxlanıldığı gün özünü deportasiya etmək seçimini edib və Amerika Birləşmiş Ştatlarını tərk edib. 2025-ci ildə onun adı dünyanın hər yerindən ən nüfuzlu 100 rəqəmsal yaradıcını tanıyan ilk Time 100 yaradıcılar siyahısına daxil edilib. Bu ilin yanvarında isə Rich Sparkle Holdings Leymin Steve Distinctive Limited şirkətini 975 milyon dollar almaq üçün müqavilə imzalayıb. Bu müqavilə Leymin biometrik məlumatlarından istifadə edən süni intellekt rəqəmsal ək izinin yaradılmasını nəzərdə tutur. Xabi Leyimin populyarlığı onun sosial şəbəkə üçün yaratdığı məzmunların tamamilə orijinal olması ilə əlaqələndirilir. Həmçinin qeyd olunur ki, Leyimin işinin cəzbedici olması onun özünə məxsusluğu və çox səy göstərməməyə diqqət çəkməsi ilə bağlıdır. 2026-cı ilin yanvar ayına olan məlumata görə TikTokda ən çox bəyənilən 25 videodan 6-sı onundur. Xabiləyin videolarında danışmamaq ideyasının ondan necə yarandığını belə izah edir. Mümkün qədər çox insana çatmaq üçün bir yol fikirləşdirdim və ən yaxşı yol danışmamaq idi. Həmin hərəkət isə təsadüfən üzə çıxdı.